Vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu, özü bərəkətli olsun. Dostlar, taksiyə çıxdım, işləyəcəm bugün. İşlədiyim şirkət Bolt 9933 9111. Bolt'u da niyə görə qoşdum? Saat 9'dur, 9-10-11 araları zənglə olan şirkətlərdə sifarişlər az olur. Neçə sifarişlər çox az olur. Bolt da qoşdum ki, əlavə edilən şirkət qoşulsun, çox olsun şirkət ki, dayanmadan sifarişlər versin. Bugün, belə deyək də, 9-dan sonra olan sifarişləri çəkəcəm, dostlar. Allah işimizə avan deləsin, görək sifarişlər haradan verəcək, haradan verəcək. Hal-hazırda ekologiya postunun yanındayım, üzü şəhər tərəfə gedirəm. Dostlar, demək, müştəri verdi, Biləcərdən gətirdim müştərini düşürtdüm, Xırdalanda Aytaş aldığı evin yana 2 manat 53 qəpiydi, 3 manat bolt verdi, ilk müştərim 3 manat oldu. Elə adresi çatmışdım, vurmuşdum, bir dənə sifariş üstümə verdi, yaxın bir məsafədən verdi. İlk sifarişim boltdan oldu, 3 manat, görə ikinci sifariş hara olacaq. Demək dostlar, ikinci sifariş oldu, 1.12 yazım. Amma sağ olsun, qardaş 3 manat verdi. Dedi ki, qardaş, mən bu yolu həmişə bu qiymətə gəlirəm. Yəni, belə deyilə, 3 manat verirəm, sadəcə 3 manat verəcəm. İkinci sifarişim də oldu 3 manat. Demək dostlar, 2 sifarişə 6 manat pul işlədim. Boltda. Harca təxmin də belə vursaq, dağıtsaq, belə deyək, 20 dəqiqə 2 müştəriyə vaxt ayırdım ya yox. Əslində, bəlkə də çox oldu, prosto fasilələr də oldu da, belə deyək, ona görə vaxt itkiləri oldu. Allah bərəkət versin, Xırdalının içindən elə Xırdalının içində gəldim, Avaparka yaxın bir yerdir. Düzü tanımıram buranın məhəliyyəçidir. Gedək, görək, növbəti sifarişimi hansı şirkət haradan verəcək Allahın köməkliyinə. Demək, dostlar, sifarişi düşürtdüm Xırdalından. Oradan 1 manatdan yığdım, gəldim 20 yanvara. 1 manatdan yığdım, gəldim 20 yanvara. 20 yanvardan da sifariş olmadı. Yavaş-yavaş düşdüm Tbilisi tərəfə. Tbilisidən bir dənə sifariş verdi. Bolt verdi, qaraçı qiymət. Konkretn olaraq şirkət-şirkət deyil. Konkretn olaraq qəpiyə insanlar işlədi, qəpiyəyi. Tbilisidən az neftin quruquna 1 manat 54 qəpiyə gəlmək olar. Yəni, hara baxır bu taksi şirkətlərində nəzarət edən departament xidmətləri, ya hər hansı bir, belə tarif olmaz, olmaz, qəti olmaz. Xahiş eləmək lazımdır ki, bu şirkətləri, bu Bolt-u, Uber-ləri də bunlar ləğv olunsun. Belə qiymət olmaq, insanlar məcburiyyətdən baba işləyirik, məcburiyyətdən də taksi çıxırsan, konkretn olaraq belə qaraçıxanı da, qaraçıxanı. 1 manat 54 qəpiyə adam yol gələr. Mən nifrət edirəm də belə qiymətlərə, belə sifarişlərə, çox ucuz qiymətə, yəni adamları, insanları yorurlar. Allahım olsun. Konkret yorurlar. Açım, gedim az neftən bir behebət tərəfə, bir behebət tərəfdən sifarişlər olur. Nə şarabdır, ya nədir? Dostlar, belə deyək də, az neftin quruquna müştərini düşürtdüm, gəldim Dərya Balıq evinə, bir beybət tərəfə. Dərya Balıq evindən Pəhlivan Fərzəliyevə sifariş verdi. Ərazi qırmızı ərazi deyildi. Görək də, buradan ora nə yazacaq? Yəqin 2-3 manat yazacaq. Gözləyə müştəriyi, zəng elədi, müştəri dedi, gəlirəm. Bolt verdi sifarişi, bundan qabaqki sifariş az neftin quruquna idi, oradan elə yavaş-yavaş gəldim bir beybət tərəfə. Burada balıq restoranları var, görək sifariş ara verəcək. Müştəri düşünəndən sonra nə qədər pul verəcək? Demək dostlar, Boltla müştərini gətirdim Şəfa stadionunun yanına. Elə müştəri 5 manat verdi, hələ bilmirəm qiymət nə dedi, çox sağ olun düşdü, hələ 5 manat 70 qəpik idi. Min bərəkət, Allah bərəkət versin, bir ilində
komissiyada. Görürüz bu komissiyalar ne deyilir, hamısında bonus kalır balansımdan. Ha, balansımda yaxşıdır, balansda o bonuslar verir. Orada deyir ki, məsələn 6 manatdır, 4 manat müştəridir, 2 manat şükür dolar. Əslində bir tərəfdən yaxşıdır, Bolt minusa düşmür. Gedimizi şəhərə tərəf dostlar, yay aylarıdır, özünüz bilirsiniz. Yay aylarında çalışın, üzü şəhərə tərəf düşün axşamlarına, Şərabın yanına, bulvara. Və şəhər içində Zaqulba, Buzovnava bu tərəflər işləyir. Şəhərin içi demək olar ki, işləmir. İşləyir, Bolt-la, Uber-lə işləyir. Uber-in başını bıraxmışam müvəqqəti. 1 manata. Əslində cəmaatı belə deyək də, o Uber mən əvvəl bəyənirdim. Fikirləşəndən sonra Uber görəm ki, belə deyək, baş aldatdıdır demək olar. Yazır ki, 180 gedirsə 180 manat. Burdan qiyməti öldürür, sənə aşağı qiymət verir, müştəri əldə eləsinlər deyə. Oradan da qiyməti qaldırırlar. 180 gediş eləyəndə bu şoförə sərf eləyir. Şoför əvvəl olsa da 180 gediş eləməsən belə şoförə yaxşı qiymət yaz. Deyə, hə, bunlar yəqin mən belə baxıram ki sürücünü elə necə istəyirlər, işlədirlər. Sevirəm ümumiyyətcə 99-30, 91-11. Bu iki şirkəti mən sevirəm. Əvvəl 189-da sevirəm. İndi 189 maxinasiya yaradıb. 189 ancaq öz reklamlı maşınlarına verir yaxşı müştəriləri. O ki, öz reklamlı maşınları ərazidə boş olmur. Kartla gediş olur. O ki, kartla gedişləri də verir adi maşınlara. O da gedirsən müştəri şeydir. Gedirsən zakaz götürməyə, görsən ki, heç nə bilim, heç mənə qane eləmir də, ümumiyyətcə məni qane eləmir bu şirkət. Məni qane eləyən şirkətlər 2-3 dənə şirkətdir. Belə deyək, 91-11, 99-33 qane eləyən şirkətlər bu 2 şirkətdir. Bunları seçimin qoyandan sonra qırağa Bolt-dur. Əvvəl Bolt da bəyənmirdim. İndi niyə bəyənirəm? İndi də bəyənmirəm Bolt-un qiymətlərini. Sadəcə olaraq Bolt-u niyə açıram? Xoşum gəlir, nədir, nəyindən xoşum gəlir. Gəlib düşürsən Höysana gecə vaxtı. Bolt-un abratqası var. Gəlsən düşürsən Zaqulbəyə, Mərdəkana, Şüvana abratqası var. Düz deyək, Uber-in də oradan abratqası var. Amma Bolt yenə oradan bura 6 manat yazanda Uber oradan bura 3 manat yazır. Belə deyək, belə şey var. Nəsə ki, şəhər tərəfə görək Allahın köməkliyi ilə şəhər tərəfdən nə sifarişlər verəcək, hara zakaz var, haradan zakaz yoxdur. Yəni, ümumiyyətlə, şirkətləri öldürüblər qiymət baxımından, çox zəifdir. Gedək, Allah qismət eləsin. Əslində, bu da qəşən sifarişdir. Müştəri sifarişi götürəcəm. Gedim bu müştəri, vurum, bunu götürüm. Vurdum bu sifarişi götürdüm. Mən Nərmanovda saatinin yanındayam. Buradan Bentley'ə 5 km yazdım. Amma 5 km olmaz. Bir də 2 dəqiqəlik yoldur. Deyirsiniz ki, sonra mən bu şirkəti necə sevməyim? Bax, Bentley'nin qabağından Azinkon binalarına 3 manat yazır. Bolt Uber buranı 2.20 ya 2 manat yazır. Ya da ki, 1 manat 59 qəpik komissiyayla, bonusla, monusla. 99-33 həm belə deyək də, mən indi özüm vurdum, sifarişi götürdüm. 15% ilə uzaqbaşı hesablayacaq. Gedək müştərini götürək. Demək dostlar, müştəri ilə danışdım. Müştəri Bentley avtosalonundan üzbəyüz deyəm deyir. Əslində, ləzzət edir mənə belə müştərilər, yolun qırağından yolun qırağına gedirlər. Yoxsa qəsəbənin içindən pırhabır yağmalar, maşın da dağılır, amortizasiya da dağılır. Mən elə məsləhət bilirəm ki, dostlar, siz də çalışın belə deyək də, elə zakazlar olanda götürün. Məsəl üçün, 99-33-də belə deyək də,
Mən xoşlayıram ki, nəyə görə? Müştəri, müştəri 5 dəqiqədə gec geçsən, 10 dəqiqədə gec geçsən, gözləyir. Öyle etika hallarda olar ki, hə, mən sizinlə razıyam, çatpik vaxtıdır. Bu ya gözləməlidir 1 saat və belə. Elə vaxt olur ki, məsəl üçün, müştəridir, zəng geçsən, salam məkim, deyə qardaş, 20 dəqiqədə gözləyir, dedim, gəlmədin, çıxdın, getdin. Mən çıxdım, getdim. Elə vaxt olur ki, müştəri olur, vırırsan zakazı, görsən ki, Allah 18 dəqiqə bundan əvvəl sifariş verib, amma ev adresdir, zəng geçsən, deyə qardaş, narahat olma, olsa da çəspikdir, bilən maşınlar yoxdur, maşın yoxdur. Amma bu Bolt'un Uber'in müştəriləri, Bolt'dan Uber'in müştəriləri evində oturub çay içir hələ. Vurur zakazı, yəni görür ki, bir şeysən də. Sən çaspıqdasən ya, görürdü ki, əgər bu yoldasan da, yolun ortasındasan. Buna görə fırlab adresi dəyişsən, gəlirsən ki, buna görə gəlsən də. Girirsən propqaya buna görə. Biraz gəlsən, görsən ki, şey deyir, at qaz elədi. O gün çaspik vaxtı idi, harcısa bir iki gün bundan əvvəl. Düzü çəkiliş eləməmişdim, elə belə özüm üçün. Götürdüm, vurdum, müştərin götürdüm. Götürdüm, vurdum nömrəsini, yesdə saxladım. Tərpəndim, propka tərpəndim, propkadır da, istəyirsiniz, propkadır. Yəni, sən çat 6-da bu müştəriyə bir dəqiqə sata bilmərsən ki, bir dəqiqə keçməmişdi, yəni tamı desə 40 saniyə keçməmişdi, heç at qaz elədi, zəng elədim, salam mələkim, növrə düşüb axı ucu, salam mələkim, xanım taksi də qaz eləmişsiniz, deyir ki, bəs şeydir də, zəqaz eləmişəm, dedim at qaz elədiniz də, bəs sonra zəqaz elədim, at qaz elədim, deyir, daha at qaz elədim, niyə yığmısınız, deyim ki, bəs mən yol gəlirdim, sizə görə döndüm bu yolu, Tbilisi'nin abratını qaydası olduğunda sizə görə. Yol da propkadır, bu da deyəlim Avropa otelinin yanında. Mən də Spartak'ın kuruğundan düşdüm, nizamiyə düşürdüm. Spartak'ın kuruğundan döndüm. Buna görə dönmüşəm axı. Deyir ki, bəs, yox, siz gec gəlirdiniz deyə mənə at qaz elədim. Nəsə, Karoçi də minnətdə çıxdım mənə qarşı, siz gec gəldiniz. Dedim ki, xanım, heç 40 saniyədə öyle. Deyir, gördüm də, gördüm siz döndünüz, amma diyandınız orada. Deyirəm, dayanmadım. Tbilisi propkadır, daha Üzas Petrol tərəf qalxan yol propkadır. O yol yavaş-yavaş qalxır. Yox, nəsə, mən at qaz elədim. Nəsə, at qaz edə adboy verdi üzmə. Məndə də başqa bir telefon nömrəsi var. İkinci nömrəm var bir telefonda. Götürdüm buna başqa bir nömrəmdən, elə biraz yaxınlaşdım ünvana təxminində bilirəm ki, Avropa telinin qabağında dairədə yanım da bu. Çatdım dairəyə zəng edim, salam məyəkim, salam məyəkim. Deyim, xanım, bəs taksidə gəlmişəm. Haradasınız? Dedim ki, bəs falan yerdə deyəmişəm. Gəldi, əyləşdi. Özüm şey elədim, demədim. Amma bilirəm ki, həmin müştəridir də. Biraz gedim, deyim, xanım, hara gedir? Deyim, 20 yan vara. Deyirəm ki, xanım, bəs bəyək at qaz elədiniz mənə. Deyir, qardaş, bəs gördüm, gec gəlirsiniz, ona görə. Dedim, mən də inansın, sizin sifariş məndə deyil. Amma, yəni, belə deyək də, mən sizi bu yolu pulsuz aparacam. Müştərini apardım pulsuz. Pul almadım, həqiqətən pul almadım. Düşəndən ödəyir ki, çox şeydir də, bəs proqramlar göstərir ki, siz 8 dəqiqə, 9 dəqiqə ona görə çaş baş salır. Sağ olsun, yaxşı müştəri idi. Çox belə, belə deyək, başa düşdü də, pisin ötəri insan baxımından insan kimi müştəri idi. Yəni, proqrama görə gecikdirməsi var idi. Amma çox belə şeydir, deyək ki, düşəndə baş salıdı ki, mənə, yəni, siz bildiyiniz kimi deyək ki, ay, mən kefimdən at qaz elədim. Gördüm ki, gec gəlirsiniz, ucu 5-ci taksisiniz. Gözlədirsiniz, gəlir. Dedim, xanım, üzr istəyirəm, mən üzr istədim sizdən ki, gec gəlmişəm. Nəsə, başınızı ağrıtmaq kimi olmasa, burası elə belə bir hadisə ilə danışdım sizə. Çalışıram ki, videoları baxanda belə taksidə olan gündəlik şeylərdən danışım ki, taksi işləmək istəyən adamlar var ki, taksini elə bilirlər ki, baldır, taksi işləmək istəyirlər. Onlara hadisələri danışıram ki, belə şeylər də olur. Dostlar, demək, müştərini düşürtdüm, 3 manat. 3 manat da verdi. Sağ olsun, Allah bərəkət versin. Görək,
Asak şirketleri gene görək nə verir. Bolt 99-33-91-11 91-11'de balansım yoxdur. Deyəsiniz ki sifariş niyə az verir? 91-11'de balansım yoxdur. 7 qəpiydi. 7 qəpiyindən də heç nə vermirəm. Prosto açıq qoymuşam ki görüm kartla da olsa nə verir. Demək Azinkom binalarından sifariş verdi zəngili müştəriyə Boltla. Dostlar gətirdim müştərini düşürtdüm. Demək Kubinka'ya gəldi. Azinkom binalarından Kubinka'ya gəldi. 2 manat 13 qəpiydi. Müştəri 3 manat verdi. Elə Kubinka'ya gəlmişdim. Kubinka'dan Təzə Bazarın yuxarı tərəfindən, böyrünün yuxarı tərəfində bir dənə sifariş verdi. Gedim görüm o müştəri hara gedir, nə qədər verəcək. Sizə çəkib göstərəcəm. Demək dostlar, müştərini gətirdim. Təzə Bazardan gəldi Nərmanova Divan Ekspres tərəfə. 2 manat 38 qəpiydi. Müştəri 3 manat verdi. Görək növbəti sifariş haradan alacaq. Müştərini düşürtdüm. Elə həmin yerdən bir dənə sifariş verdi Həzlanov tərəfə, Nargilə tərəfə. Bir gözləyək görək müştəri gəlsin. Divan Ekspres oteli var burada məsələn. Onun qabağında gözləyirəm. Müştəri gəlir bura. Görək nədir? Ucu saat 12-yə qalıb 5 dəqiqə. Saat hansısa 9-dan çıxmışam işləməyə. İş zəifdir. Yəni kim nə deyir desin, Boltdur, Uberdir, iş çox zəifdir, dəhşət zəifdir. Allah bərəkət versin, yəni az qalmırıq. Görək, müştəri gəlsin, hara gələcək. Həzəstanı gələk, nə bir yazım. Dostlar, deməli, bu müştərini də gətirdim. 3 manat müştəri verdi. Gətirdim 8 noyabr prospektinə. Burada Tez Aslan Bravo var. 8 noyabr prospekti Nargiləyə çatmamış belə deyək. Allah bərəkət versin. Gedirəm üzü Əhmədliyə tərəf, görüm orada nə sifariş verəcək. Belə baxıram ki, elə yəni bu Boltdur, Uberdir. Bunlarla manat-manat işləyincə elə 99-la, 91-lə sifarişləri açıb yaxşı balans qoyub işləmək daha sərfəlidir. Allah bərəkət versin. Gedirəm üzü Nargilə, Əhmədli tərəfə görək nə verəcək oradan. Gördüm. Bin. Demək dostlar, bu müştərini gətirdim, düşürtdüm. 6 manat 31 qəpiydi. Müştəri 7 manat verdi. 8 noyabr qəsəbəsindən gəldi Yeni Suraxanıya. Hadisə müştərini 32-31 dəqiqə gətirdim. 20 kilometrə 6 manat 33 qəpik yazdı. Amma görürsünüz dostlar, mən çox vaxt yazıram, çox vaxtı deyirəm. Mənə çəlirlər də 11 kilometrə, o 22 kilometrə, 22 kilometrə 11 manat 99-33-91-11 yazanda mənə o Boltda Uberdə işləyən kanalımın izləyicilər var, mənə gileylənirlər. Görürsünüz 21 kilometrə 6 manat 30 qəpik yazdı hara. 21 kilometrə 11-12 qəpik götür. 11-12 manat işlədiyim vaxtlar olur. İndi sabah çalışacağım 5-ci gündür. Səhər tezdən duracağım. Səhər tezdəndən durub işləyəcəm. Əslində həm öz işim, həm taksi işi yorur mənə, amma son zamanlarda sırf başlamışam taksili fəaliyyətdə vloqları çəkməyə. Sabah indi inşallah taksi vlogu çəkəndə 99-la 91-11-lə işləyəcəm, baxarsınız. İnşallah indi gedim şəhərə 1-2-3 dənə də 91-11-də kredi kartla müştəri götürürüm ki, reyting qalxsın. Yeni Suraxan deyəm, şəhər istiqamətinə gedirəm. Dostlar, demək sifariş yoxdur. Bayaqda gəzirəm, iş zəifdir, gecələr üçün iş zəifliyi. Belə fikir verirəm, taksidə ucu gecələr iş yoxdur, səhər 7-də, 6-da durmaq daha yaxşıdır. Çünki insanlar ucu rayonlardan gəlirlər. Mən də bugünü sifarişləri yerinə yetirdim. Çəkiliş elədim ki, görəsiniz.
İnşallah növbəti sifarişləri çəkib sizə göstərəcəm. Bir də hər kəsdən xahiş edirəm videolarımı like eləsin, kanalıma abunə olsun. Min nəfər istiqamətinə dəstək olun. Allahın köməyindən daha maraqlı videolar olacaq. Sağ olun, salamat qalın.